Selam aziz talebeler. Bugün size bugünkü sınavın tahlilini vereceğim. Deməli, birinci başlayan altıncı sualdan. Tom read the whole story on time in the game and won the prize. Deməli, bu diyalog sualıdır. Nədən bilirik? Nöqtə qoyulub. Deməli, diyalog suallarına tag question'la qarışdırmayaq. Əgər vergi qoyub sual versəkdir bu tag question idi, yəni ayrıca sual. Nöqtə qoyub sual verirsə, bu dialog sualıdır. Bunları bir-birindən fərqləndirmənin asan yolu ilə nöqtə vergüldür. Vergül qoyub sual verəndə tag question-dir. Bu zaman birinci cümlə təsdiqdirsə, ikinci tərəf inkar olur. Nöqtə qoyub sual verirsə, bu dialog sualıdır. Bu zaman birinci cümlə ilə təsdiqdirsə, sualı təsdiq olacaq. İnkarsa, sualı da inkar olacaq. Yəni, təsdiqə təsdiq, inkara inkar. Və deməli, İstər tag question-da, istərsə də dialog sualda verilən cümlə hansı zamandadırsa xəbərə baxırıq. Sualda da həmən zamanın köməkçi fiil olmalıdır. Yaxud burada hansı modaldırsa, burada da həmən modal olmalıdır. Və mübtədə də hansı şəxsdədirsə birinci cümlədə, sualda da həmən şəxsin sual əvəzliyini, daha doğrusu şəxs əvəzliyini işlətməliyik. Deməli, nöqtə qoyulub. Deməli, verilən cümlə təsdiqsə, suala da təsdiq olmalıdır. Tom read the whole story cümlə pozitiv cümlədir. Onda C-ni atırıq. Çünki inkar da verib. C variantı getdi. İndi baxırıq zamana. Read. Dəyişməyən bir fiildir. Read. Put. Cut. Deməli, bu fiillərin indiki və keçmiş olduğunu nədən bilirik? Mübtədə təkid olanda fərqləndirmək əsandır. Əgər mübtədə təkid olub, fiilin sonunda is varsa, bu present simple, indiki sadə zamandır. Onda burada do, does götürəcəyik. Amma mübtədə təkid olub, fiilin sonunda is yoxdursa, deməli bu past simple, keçmiş sadə zamandır. Onda deməli burada did olacaq. Deməli görürəm ki, Tom təkdir, read-in də sonunda is yoxdur. Deməli bu keçmiş zamandır. Onda köməkçi fiil kimi nəyi seçməliyik? Didi. Deməli say ya da yedi. Did iki cavab da var. Yes ya da ye. Dediyimiz kimi nöqtə qoyub deyə cümlə təsdiqdirsə sualı da təsdiq olacaq. Onda C-ni atırıq. İnkardadır. Qalır nə? Y variantı. Did he? Belə. İndi keçirik. 7-ci suala. Complete the sentence. Bu şərtli testlərdə ümumiyyətlə xüsusilə nəyə diqqət etməliyik? Birinci növbədə zaman uzlaşması. İkinci növbədə köməkçi fiil cümlə daxilində mübtədanın qarşısında dura bilməz. Buna diqqət edirik. Bir də when and what time-dan sonra present perfect bitmiş zaman işlənmir. Ona diqqət edirik. Birinci baxırıq görürük ki, wanted keçmişdədir deyə burada zaman uzlaşması olmalıdır artıq. A variantını atırıq. Wanted keçmişdi, has reached indiki bitmiş. Zaman uzlaşması pozulub. Burada həm də səhv nədir? When and what time-dan sonra present perfect indiki bitmiş heç vaxt işləmir. Ona görə anı atdıq. Həm zaman uzlaşması səhvdir, həm də when and what time-dan sonra bitmiş olmur. B variantını atırıq. Çünki haven't to, harada görsək bu səhvdir. Have to, has to, had to modal fiillərinin sual inkarı do, does, did-lə olur. Didn't have to deməliydik. C variantı səhvdir. Çünki bayaq dediyimiz kimi köməkçi fiil cümlə daxilində mübtədanın qarşısında dura bilməz. Bu, ən çox bunlara fikir verək. Necə olmalıydı? Why it wasn't possible? Söz sırasını dəyişib. Y variantı səhvdir. Çünki zaman uzlaşması pozulub. Çünki wanted keçmişdirsə, burada if say had seen olmalıydı. Wanted keçmiş, havindiki qalır nə? D variantı. Deməli, zaman uzlaşmasına diqqət etdik. Bir də köməkçi fiil mübtədanın qarşısında dura bilməz. Bu iki şeyə diqqət edirik. Vso. İndi keçirik 8-ci testə. 8-ci testi birinci zaman uzlaşmasına diqqət edək. Zaman testlərində birinci növbədə zaman uzlaşmasıdır. Had, will. Had keçmiş, will gələcək. A variantını sildik. Bir də D variantında were keçmişdi. Has been, indiki bitmiş. Atırıq. Yes, səhvdir ki, çünki recognize, tanımaq, tanımaq fiili heç vaxt davam edici zamanda işləmir. Yəni, ayıncı qəbul etmir. Deyir ki, bir sıra fiillər var ki, want, istəmək, love, like, hate, begin. Daha doğrusu,
prefer üstün tutmak, remember, remind, understand, recognize da bu fiillerden biridir. ING kabul etmir, devam edici zamanda işlenmir. C'de de zaman uzlaşması pozulub. Baxın, recognize sadə fiildir, indiki sadə zamanda ama was keçmişdi. Qalır nə? B variantı. Aydındır. Deməli, A'da had will, C'da recognize sadə indiki zaman was keçmiş, D'da were keçmiş, has indiki uzlaşma pozulub, E'de de recognize davam edici zamanda işlənmir, ayıncı qəbul etmir. Ona görə B'ni seçirik. Çox rahat üsulla. İndi keçirik 9-cu testdə. Negatif cümləni seçin. Bir doğrudur. Have to modal fiilinə doesn't-dan inkar edirik. Do, does, did-lə inkar edirik. Have to, has to, had to-nu. İki səhvdir. Dediyimin tərsidir. Hasn't to, haven't to, hadn't to. Harda görsək səhvdir. Has to-nun inkarı necə olur? Doesn't have to. Üç səhvdir. Çünki when və what time-dan sonra present perfect, past perfect bitmiş zaman işlənmir sualda. Ona görə üç də gedir. When, what time-dan sonra have, has, had, participle-tu gördüksə bu səhvdir. Deməli, nə qalır? 1, 4. D variantı. Keçirik 10-cu suala. Choose a correct logical variants. Deməli, burada məntiqi cavab istəyir. Tərcümədir sırf. We conclude our lecture with this motto. Biz mühazirəmizi bu devizlə yekunlaşdırırıq. It will never do. Biz heç vaxt it will never do to punish innocent people. Yəni, günahsız insanları cəzalandırmayacağıq. It will never to pollute environment. Ətraf mühiti çirkləndirməyəcəyik. Yəni, burada never inkar verib deyə, siz də inkar mənası negatif olanları seçməliyik ki, iki negatif nə yaradır? Müsbətlik, müsbət bir fikir yaradır, düzdür. It will never to think of the world's future desək, onda dünyanın gələcəyini fikirləşməyəcəyik. Bu mənaya gəlib çıxır. It will never to worry about global warming. Global istiləşmə barəsində narahat olmayacaq. Yəni, bu artıq, yəni, məntiqi cəhətdən doğru cümlə olmur. Never var deyə mənfiləri seçirik, mənfi fikirləri. Heç vaxt günahsız insanları cəzalandırmayacaq. Polut çirkləndirmək, environment, ətraf mühiti çirkləndirməyəcəyik. Belə, deməli olur 2-3 A variantı. Keçirik 11-ci suala. Choose a correct negative sentence. Düzgün inkar cümlələri seçin. Bir doğrudur. Human beings can hardly live without water. Hardly cümlədə inkarlı gələdir. Bəzilər düşünür ki, without inkarlıqdır, xeyir. Without, sizsiz, madam, mədən. Negativlik mənası olan bir şəkilçidir, amma negativlik yaratmır. Yəni, insanlar susuz yaşaya bilməz. Doğrudur. İki səhvdir, çünki, baxın, made cümlənin xəbəridir, düzdür. Biz yalnız xəbəri don't, doesn't, didn't-dan inkar edə bilərik. Amma artıq xəbərdən sonra gələn digər fiillərin qarşısında don't, doesn't, didn't, yəni köməkçi fiil işlədə bilmərik. Xəbərdən sonra gələn fiilləri yəni biz yalnızca not-la inkar edə bilərik. Not disturb deməli idi. We made Adam, who is irresponsible, not disturb us olmalı idi. Üç səhvdir, çünki unless, until, bu bağlayıcılar özündə inkarlıq bildirən bağlayıcılardır. Unless və until-dən sonra ikinci inkar ola bilməz. Unless you know deməli idi. Ona görə səhvdir. Dörd doğrudur. Never buy anything you don't need. Never bu cümlədə inkarlıq yaradır. Heç vaxt lazım olmayan şeyi alma. Deməli, deyəsiniz ki, buradaki inkarlıq var, don't da var, xeyr. Burada iki cümlə var. Never buy anything, bir də you don't need. Yəni, iki inkar cümlə yanaşı işlənə bilər. You don't need. Sadəcə anything-i təyin edən ayrıca bir təyini cümlədir. Bunun inkarlığının bura aidiyyəti yoxdur. Deməli, olur 1 və 4 D variantı. İndi keçirik 12-ci suala. Leylay. Çox baş qarışdırıcı, tələbələr üçün çətin gələn bir problemli fiillərdir, amma çox rahat tapılma üsulu var. Keçən dəfə izahda da demişdim ki,
Baxın, tamamlığa görə fərqləndiririk. Ley nədir? Lay yazılan söz qoymaq. Təsirli olan budur. Nəyi qoymaq? Lay nədir? Uzanmaq, yerləşmək, bir də yalan demək. Ley ilə layı tamamlığa görə fərqləndiririk. Əgər özündən sonra pen tamamlıq varsa, ley olacaq. Yer bildirən söz varsa, tamamlıq yoxsa, lay olacaq. İndi baxırıq bura boşluqdan sonra da pen, isim, tamamlıq var. Deməli, lay seçirik, qoymaq, nəyi qoymaq, qələmi. Deməli, B-dəki lay atırıq, C-dəki lay atırıq. Qaldı A, D, Y. İkinci cümləyə baxırıq, let var. Let-dən sonraki feili hansı formada götürürük? Sadə formada. Amma D ilə Y-də görürsünüz, S var feilin sonunda. Lays, lies. Ona görə D ilə Y-ni qatırıq, qalır A. İkinci tərəfi sadə olan bir adadır. Lay, lay. 13-ə baxaq. Passive voice. Məhçul növdə olan cümlələri seçin deyir. Birinci, dördüncü cümləyə baxaq. Avtomatik. Əgər bizdən məhçulda, hansı cümlələr məhçuldadır soruşduğu zaman, əgər bu sual cümləsizsə, demişəm ki, həmişə sual cümlələrin sonuna bir baxın birbaşa. Əgər sual cümləsinin sonunda hər hansı bir sifət, yer zərfi, bir də ki, mine, yours, his, hers, ours, theirs, müstəqil yəli kəvəzlikləri olarsa, o məhçul deyil. Görsünüz, cümlənin sonunda nə var? Expensive, bahalı. Deməli, məhçul deyil bu cümlə. Deyəcəkdim, amma çox özür istəyirəm. Burada was about cümlənin ortasında which-lə, which was bought. Bura diqqət eləməmişdim. Was the house which was bought by Parviz expensive? Burada məhçulluq quruluşu var, çünki isimdən sonra which, that-lə, which, that, who-lə təyin edici cümlədir bu. Was bought, məhçulluq quruluşu verib. To be ilə idili fiil yanlışı gəlirsə bu məhçul quruluşdur. 4 doğrudur. 3 də doğrudur. Who has already been told information? Has been told. İndiki bitmişin məhçul növüdür. Kimə deyilib məlumat? 2 səhvdir. Çünki əgər cümlə is this, is that, are this sual cümləsi bu cür başlayırsa, orada nəyə diqqət edirik? Əgər this və that-lə isim yanaşı dursa, o məhçuldur. Məsələn, burada desəydik, is that company founded last year by him? Bu məhçuluydu. O şirkət keçən il əsası qoyulub. Amma this və that-lə isim arasına artikl girirsə sual cümləsində, o məhçul deyil. Çünki biz bunu adi nəqli cümləyə çevirsək, is gəlib, that-lə company-nin arasında dayanacaq. That is the company founded last year by him. Burada artıq founded şirkəti təyin edən fiili sifət olacaq. Yəni, o, keçən il onun tərəfindən əsası qoyulan şirkətdir deyilir burada. Ona görə ki, səhvdir. Dediyim kimi, baxın, this və that-lə isim arasında artikl girirsə, məhçul deyil. Baxırıq birə. Were all the invited guests as the party yesterday? Səhvdir. Niyə? Çünki fiilin qarşısında əgər artikl işlənirsə, məhçul ola bilməz. Burada artıq invited sifətdir. Məhçul növdə olan fiilin qarşısında, ümumiyyətlə, fiilin qarşısında sifət işlənmir. Burada invited sifət sayılır. Dəvət edilən qonaqlar. Deməli, cavab nədir? 3-4 C variantı. Baxırıq 14-də. To do, to make ilə işlənən fiillər. Experiment, to do inandı. To do, an experiment. Progress, make ilə işlənir. Make progress. 3 doğrudur. To do a favor, yaxşılıq etmək. Make a mistake, doğrudur, səhv etmək. Make a speech, doğrudur, nitq söyləmək. Amma noise, make ilə olur. Make a noise, səhvdir. Deməli, cavab olur 3, 4, 5, B variantı. 15-ə baxırıq. Match the words to their definitions. Sözləri izahlı lügətdən birləşdiririk. Incredible, inanılmaz. Impossible or difficult to believe. Yəni, inanılmaz biliriksə, automatic belief sözünə yönəlirik. İnanılması çətin və yaxud qeyri-mümkün olan bir şey. Bir A, whereas, müxtəlif, different, sinonimə yönəlirik. Different, deməli ki, C. Innocent, günahsız. Not guilty, guilty günahkar, not guilty günahkar olmayan. Deməli, 1 A, 2 C, 3 B A variantı.
Burada mətn Çaykovskinin həyat və yaradıcılığı ilə bağlıdır. Deməli 16-cı sualda hansı suala cavab yoxdur? Why did the scholar think he killed himself? Niyə alimlər onun özünü öldürdüyünü düşünürdülər? Bu suala cavab yoxdur. Çünki bu haqda sonuncu cümlədə sadəcə deyir ki, Çaykovski died on November 6, 1893, ostensibly of cholera, though there are now some scholars who argue that he committed suicide. Deməli, burada deyir ki, noyabrın 6-sında 1893-cü ildə öldü Çaykovski, vəbadan öldü. Baxmayaraq ki, indi bəzi alimlər düşünürlər ki, o özünə suiqəst edib. Sadəcə bu cümləni deyir, amma niyə suiqəst etdiyini haqqında deyilmir. Ona görə D variantı səhvdir. Terminate, məhdudlaşdırmaq, ləğv etmək deməkdir. Bunun da mənasını soruşur, discontinue, davam etməmək. Resolve, yenidən həll etmək. Exploit, istismar etmək. Hate, nifrət etmək. Begin, başlamaq. Yəni, bu sözlərin terminate ilə əlaqəsi yoxdur. 18-də hansı haqqında danışılmır? Çaykovski's impact on ballet music. Ballet musikisinə təsiri var o haqda. Madame Womack haqqında var. Productivity in composing o haqda da verilir. Nationality, Russian, Rusiyalı da deyilir. Çaykovski's unhappiness leading to suicide. Çaykovski'nin yəni suqəsdə aparan bədbəxtliyi. Yəni orada onun bədbəxtliyi haqqında danışılmır. Heç bir məlumat yoxdur o haqda. Ona görə B səhvdir. Mətin əsasən, what's the passage mainly about? Nə haqqındadır? The life and music of Tchaikovsky. Tchaikovsky'in həyat və musiqisi haqqındadır. 20-ci sualda da, yəni bu mətni oxuyaraq təhlil etmək lazımdır. Cavab burada 2 və 4. Orada deyir ki, mətində diqqət edin, burada 1876-1890-cı illər arasında onun yaradıcılığının ən məhsuldar produktivdi, ən məhsuldar dövrü idi. Ona görə də 90-dan 76 çıxanda 14 il yer. 14 il müddətində o yaradıcılığın məhsuldar dövrü baş verib. Ona görə 4 doğrudur. Belə, indi keçirik açıq suallara. 21-ci sual make-up dialog. Dialog qurmaqdır. Açıq sualda da düşəndə biraz təbii ki, çətin olur. Dialoglar sual-cavab şəklində qurulmalıdır. Məsələn, bax, burada görürük ki, 6 sualdır, 4 sualdır, 5 də sualdır, 1-2-3 cavab. Deməli, bunlar sual-cavab şəklində getməlidir. Ya tutaq ki, məsələn, ya tutaq ki, 3-1, 4-2, 6-3, bu şəkildə. İndi baxırıq, mənaya uyğun, yəni tərcümə edərək qururuq. Birinci hansı sualdan başlaya bilər? Tell me a few words about your boss. Müdürün haqqında mənə bir neçə sözdə, what does he do, o nəçidir? Müdür deyirsə, deməli, üçə bu yönəlir. Well, he's one of the vice presidents of the company, so he's was important. O, şirkətin müdür mavilərindən biridir, o icra edicidir. What about your company? Şirkətin haqqında bəs deyə bilərsən, in our company, the top officers are called administrators. Bizim şirkətimizdə zabitlər, deməli, administratorlar adlanır. The next highest group, digər ən yüksək qrup, vice presidents, müdür müavinləri, the heads of major departments, əsas şöbələri, müdürləri, and branch plant managers, filial fabrik müdürləri. Are executives like my boss. Mənim müdürüm kimi icra edicilərdir. Then, do you know the difference between an executive, a manager and an administrator? Sən bir icra edici, manager və administrator arasındakı fərqi bilirsən. Deməli, bir də bunun cavabı. I'm afraid I can hardly tell you the difference. Təəssüf ki, mən fərqi deyə bilmərəm. I think these words are interchangeable and they really aren't different in many companies. Mənim fikrimcə bu sözlər dəyişə bilər də və onlar həqiqətən də bir çox şirkətlərdə fərqli deyil, fərqlənmir. Belə,
İndi keçek 22. suala. Deməli, burada qurduq bu şəkildə də. 5, 3, 6, 2 və 4, 1. Bu şəkildə. 22-yə baxaq. Choose the correct variants. Deməli, leave a lie necə fərqləndiririk? Rise a raise necə fərqləndiririk? Eyni şəkildə lay nə oldu? Qoymaq. Lay özündən sonra tamamlıq tələb edir. İsim gedəvəzdir. Lay the table. Doğrudur. İsim varsa lay olur. Həm də süfrə açmaq mənasında işlənir. Bir düzdür. Lying uzanmaq, yerləşmək və yalan demək mənası var. Yalan demək kimi to işlənir özündən sonra. Deməli, bu doğrudur. Lie to somebody. Kiməsə yalan demək. Deməli, 3 və 4. Rise qalxmaq, raise qaldırmaq. Raise də rise kimi, daha doğrusu raise, rise də lie, lay kimi tamamlığa görə fərqlənir. Raise qaldırmaq, özündən sonra tamamlıq tələb edir. Raise the flag, tamamlıq var, bayrağı qaldırmaq doğrudur. Amma rise-dan sonra tamamlıq gələ bilməz. Deməli, 3 səhvdir. Tamamlıq varsa raise, yoxsa rise olur. Ona görə 3 səhvdir, 4 düzdür. 5 səhvdir. Lay dedik ki, tamamlıq tələb edir özündən sonra. Amma on the grass yer bildirən sim gəlib. Yer bildirən sim gəlirsə, lie olur uzanmaq. Lie on the grass olmalıydı. Ona görə olur burada 1, 2 və 4. Baxırıq 23-ə. 23-də deməli, zaman budaq cümləsidir və burada bağlayıcını seçməliyik. Yəni, əslində bu testdə baxan kimi where is avtomatik çıxmalıyıq. Where is halbuki deməkdir. When, amma on deyəndə, if, əgər, while, are, can, erkən, as da o vaxt ki, where sinonim kimi işlənir. As iki cür budaq cümlə yaradır. Bir səbəb, bir də zaman budaq cümləsi. Amma where is halbuki deməkdir. Ziddiyyət bildirən bağlayıcıdır. Yəni, biz də əslində bir cümlədə eyni mənalı bağlayıcılar işlətməliyik də. Ya zaman, ya səbəb, ya ziddiyyət. Ona görə 5 avtomatik səhvdir. Qalır 1, 2, 3, 4, 4-ü də zaman budaq cümləsi yaradır. Amma if burada səhvdir. Çünki if-in, daha doğrusu üzr istəyirəm. If burada səhvdir, if burada səhvdir. Çünki if budaq cümləsində keçmiş davam edici işlənə bilməz. If-in 3 cür zamanı var. Ya bir tərəf indiki saatə, digər tərəf indiki saatə, ya indiki saatə gələcək zaman, ya da if-dən sonra saatə keçmiş olur, baş cümlə isə would-la. Would. Məsələn, if he came, I would go. If he comes, I go. If he comes, I will go. Üç cür zaman olur. Amma heç vaxt if-dən sonra keçmiş davam edici zaman işlənmir. Deməli, burada ona görə 1, 3, 4 doğrudur. When-dən də sonra past continuous işlədə bilərik. Was, were, ing. While-dan sonra onsuz da həmişə was, were, ing davam edici zaman olur. As-də keçmiş davam edici zamanda işlənə bilər. Yəni, mən evə gedəndə daha doğrusu as I was waiting for the bus avtobusu gözləyəndə yağış yağmağa başladı. While I was waiting for the bus avtobusu gözləyərkən yağış yağmağa başladı. As I was waiting for the bus, yəni avtobusu gözlədiyim vaxt yağış yağmağa başladı. Belə. If-dən sonra davam edici zaman olmur. Keçmiş davam edici zaman işlənmir. 1, 3, 4. 24-də baxırıq. Sual cümləsi. Choose a correct interrogative sentence. Cümləyə verilən düzgün sualı seçməliyik. She couldn't answer any questions. Verilən cümlə inkardırsa, ona verdiyimiz sualda mütləq inkard olmalıdır. Təsdiq isə təsdiq olmalıdır. Deməli, she couldn't answer cümlə inkardır. Ona görə birinci cümlə səhvdir. Çünki burada inkarlıq yoxdur. 2. Doğrudur. Burada any question, suala, tamamlığa sual verilib. Ümumiyyətlə, sual cümləsinin quruluşu necədir? Suala vəzliyi, köməkçi fiil, mübtəda xəbər. Burada da o quruluşa riayət edib. O nəyə cavab vermədi? What couldn't she answer? 3 də doğrudur. Deməli, mübtədaya sual verdiyimiz zaman she-yə, mübtəda və mübtədanın qarşısında duran sözə sual verdiyimiz zaman mübtədanı götürüb, yerinə suala vəzliyini yazırıq. Heç nəyi dəyişmirik. İndi gördüyünüz kimi burada şeyin yerinə onu yazdı.
Her şey olduğu kimi yerinde saxladı. Who couldn't answer any questions? Heç nə dəyişmədi. 4 səhvdir. Çünki sual cümləsinin quruluşu pozulub. Sualla vəziyi sonra köməkçi Philcoot'un sonra şey mübtədə gəlməliydi. Ona görə 4 səhvdir. 5 səhvdir çünki iki inkarlıq var. Couldn't və now. Ona görə 5-də səhvdə qalır 2-3. İndi keçirik 25-ə. 25-də söz önləri ilə bağlıdır. Söz önlərini uyğunlaşdırmalıyıq doğru cümlələrlə. She made up a story about being sick, but everyone knew she was lying. Make up qurmaq deməkdir. Yəni, o xəstə olması barəsində hekayə qurdu, amma hər kəs onun yalan dediyini bilirdi. Make up qurmaq. B-yə down gedir. Turn down, rədd etmək deməkdir. He was offered a job, but he turned it down. Ona iş təklif edildi, amma onu rədd etdi. Sonra put up, yəni dayanmaq, dözmək mənası, diksinmək mənası da var. Həmçinin dözmək, dayanmaq. I can't put up with his behavior any longer. Mən onun davranışına daha dözə bilmirəm. Count on, güvənmək, inanmaq deməkdir. Rely on, believe, trust, sinonimidir o sözlərin. I will always be your friend. Mən sənin həmişə dostun olacağım. You can count on me. Sən mənə güvənə bilərsin. Burn down, burn down. Yanıb kül olmaq deməkdir. The old factory burned down last week. Köhnə fabrik keçən həftə yanıb kül oldu. Deməli, 1-ə up, make up, 2-ə turn down, down olur, 3-ə put up, up olur, 4-ə count on, güvənmək, 7-ə isə burn down, yanıb kül olmaq. Belə əziz tələbələr, ümid edirəm ki, izahım tam aydın oldu sizə. Bu qədər. Çox sağ olun dinlədiyiniz üçün.